İmam Kazım əleyhissalamın həyatına qısa baxış. O həzrətin adı Musa, ləqəbi Kazım. Anası Həmidə adlı çox fəzilətli bir qadın, atası isə 6-cı imam Həzrəti İmam Sadiq əleyhissalam olmuşdur. İmam Kazım əleyhissalam hicrətin 128-ci ilində Mədinənin yaxın kəndlərindən biri olan Əbva adlı bir yerdə dünyaya gəlmişdi. O həzrətin imaməti. İmam Sadiq əleyhissalam Səffan Cəmalın imamət məqamına malik olan şəxs barəsindəki sualının cavabında buyurmuşdur. Bu məqamın sahibi əbəs və puç işlərlə məşğul olmaz. Bu vaxt hələ uşaq olan Musa İbni Cəfər daxil oldu. Onun yanında bir dişi Məkkə keçisi var idi. O həmin keçiyə Rəbbinə səcdə etdirdi. Əbu Abdullah onu tutub qucaqladı və buyurdu, Atam, anam buna fəda olsun ki, bihudə və qəflətə səbəb olan işlərin əhli deyil. O həzrətin zindana məhkum edilmə dövrü. İmam Kazım əleyhissalam Abbasi xəlifəsi Harun Ər-Rəşidin göstərişi ilə 10 il zindana məhkum edilmişdir. Əbülhəsən Musa İbni Cəfər 10 ildən artıq hər gün günəş çıxandan sonra səcdəyə gedirdi və səcdəsi günortaya kimi çəkərdi. Səubani belə deyir, bəzən Harun İmam Kazım əleyhissalamın saxlanılan zindanın görünən damına çıxardı və o həzrəti səcdə halında görürdü. Bir dəfə Harun Rəbiyə dedi, o nə paltardır ki, mən onu hər gün orada görürəm. Rəbi dedi, ey əmir əl-möminin, o paltar deyil, Musa İbni Cəfərdir. Hər gün günəş çıxana dək gün ortaya kimi səcdədə olur. Rəbi deyir, Harun mənə dedi, doğrudan da o bən Haşimin rahiblərindəndir. Mən dedim, bəs nə üçün onu zindana salaraq meydanı ona daraltmışsan? Dedi, heyif ki, bundan başqa bir çarəmiz yoxdur. İmam Kazım əleyhissalamın fəzilətləri. Rəvayət olunub ki, Həzrəti Kazım əleyhissalam çox dua edər və buyurardı. Allahım, səndən ölüm zamanı rahatlıq və hesab aparlarkən əhv və bəxşiş diləyirəm. O bu cümləni təkrar edərdi. O həzrətin dualarından biri belə idi. Sənin bəndənin günahı böyük, sənin tərəfindən olan əhv və bağışlanma isə gözəldir. O həzrət Allahın qorxusundan elə ağlayardı ki, saqqalı göz yaşından islanardı. Ailə və qohumlarına o həzrətdən çox qayğı göstərən yox idi. Axşamlar Mədinənin yoxsullarına baş çəkər, özü ilə dirhəm dinar, un və xurma dolu zəmbil aparar və onların qapılarının ağzına qoyardı. O həzrətin şəhadəti isə 182-ci Hicri qəməri ilində Abbasi xəlifəsi Harun Ər-Rəşidin əmri ilə zəhərlənərək şəhid edilmişdir. Qəbri isə hal-hazırda İraqın Kazmeyn şəhərindədir. İmam Kazım əleyhissalamdan 7 hədis. İmam Kazım əleyhissalam buyurdu, Paç niyyət yalnız ağlın vasitəsi ilə möhkəmlənər. İmam başqa bir hədisində belə buyurar, mallarınızı zəkat verməklə qoruyun. Digər hədisində o həzrət belə buyurdu, niyyəti yaxşı olanın ruzisi artar. İmam Kazım əleyhissalam belə buyurdu, bədən ruhsuz məhv olduğu kimi, din də pak niyyətsiz məhv olur. Pak niyyət də yalnız ağlın vasitəsi ilə möhkəmlənir. Əgər seçim vaxtı hansı işin xeyrinə olduğunu bilməsən, nəfsinlə müxalif olanı seç ki, əksər hallarda düzgün qərar nəfsinlə müxalifətdədir. İmam Kazım əleyhissalam bir hədisində də belə buyurdu, Hər kəsin iki günü eyni olsa, o aldanmışdır. Hər kəsin sonraki günü əvvəlki günündən pis olsa, o məlumdur. Hər kəs mənəviyyət cəhətdən özündə naqisli hiss etsə, o şəxsə ölüm yaşamaqdan daha yaxşıdır. İmam Kazım əleyhissalam bir hədisində də belə buyurdu, Hər gündə öz nəfsindən hesab çəkməyən şəxs bizdən deyildir. Əgər yaxşı iş görmüş olsa, Allahdan yaxşı işlərinin artmasını istəsin. Əgər pis iş görmüş olsa, onda Allah dərgahında bağışlanmaq diləyib tövbə etsin. Vəssəlamu aleykum
ورحمة الله وبركاته.